Bizdən işdir ertəz, səhər bunlar aytdı bu, biz kurmadı da bab şey. Özbeylərimidir, tacikərimidir? Bilməyəm, mənim toş nəqə doğrusu. Tanımaysınız? Yox. Bürgə işləgənsilər ki? Niyə, ben, biz mənə şu strojkada işləmiz, bu strojkada orqadızda, taşqarıda boğan, ha. Sizlərəm vagonda yaşaysılar mı? Niyə, biz kvartiradan, biz... Səbəbi yangın plitadan gəlib çıxdı da, ısıtmaq çıxdı. Bolişim, keçibət, soğuk bol yaptı. Vagonda yaşamana bilməyimiz deyib doğrusu. Mən bittəliyikən adamla vagonda yaşayabdı da, mən hazır gördüm. Bir de o. Bir de yok yaşamayın mı? Kim yaşar? Bir de. Ulan ligin bir de hiç kim vagonda yaşamaydı. Bu ne olsun bir de yaşar? Bu mu? Bunlarga beriş gerek. Burası işledi. Bir cöy anı kılıç gerek. Atvesin bol kişi bol, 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 bol